ABŞ-ın Qara dənizə hərbi gəmlər göndərməyi planlaşdırması ilə bağlı xəbər Rusiyada narahatlığa səbəb olub. Redaktor Nüktaz xəbər verdi ki, Rusiya Xarici İşlər Nazirinin müavini Aleksandr Quruşko bölgədə Qara dəniz suları ilə sərhədləri olmayan dövlətlərin bölgədə artan fəaliyyətindən narahat olduqlarını dilə gətirib. Interfax agentliyinin məlumatına görə Quruşko Qara dənizdəki hərbi gəmlərin bütün həmlələrinin Türkiyəyə boğazlarda nəzarət hüququ verən Montreux konvensiyasına uyğun olmağının vacibliyini vurğulayıb. Vaşinqtona meydan oxuyan Moskva geniş miqyaslı bir müharibənin bütün Ukraynaya yayılacağından qorxduğunu və qarşıdurmaların baş verəcəyi təqdirdə bölgədə yaşayan Rusiya vətəndaşlarını qorumaq üçün hərəkətə keçəcəyini açıqlayıb. Münaqişə xəttindəki yeni görüntülərdə Rusiya ordusunun sərhəddə BMP-3 tanklarını S-400-lərdə istifadə olunan 5T-58-2 və 48N6 raketlərini göndərdiyi diqqət çəkir. Rusiyanın hərbi televiziyası olan Zvezda Qaradəniz üzərində həyata keçirilən və döyüş təyyarələrinin Qırımdakı hədəfləri raketlərlə məhv etdiyi təlimlərinin görüntülərini paylaşıb. Həmçinin Qaradəniz donanmasında olan Qrayvoron və Vışni Valaçyk adlı raket gəmlərindən atəş açıldığı bildirilib.